baxmayaraq Liverpoola qarşı oynayırdıq. Və hər bir halda yəni layiqli məğlub olduq, amma layiqli də ilk 24-lükdə olduq. Futbolçularımı təbrik edirəm və bütün öz xalqımı təbrik edirəm. Çox gözləyirdilər ki, biz ilk 24-lükdə olaq və get-gedə oyunlar daha da qəlizləşir, rəqiblər daha da güclənir və qarşıda bizi daha böyük oyunlar gözləyir və inşallah çalışırıq ki, qarşıdakı oyunlara daha düzgün hazırlaşmağa və əlbəttə ki, həm həmkarım Господин Slotu, həm də komandasını təbrik edirəm ki, ilk 8-likdə oldular və uğurlar arzulayıram onlara da. Buyurun, suallara keçə bilərik. Aytan xanım. Sual. Getdik. Tamam. Sağ olun, teşekkür ederim. Xanım vermək istəyirəm. Problem suallar. Qurban mən nəticə həqiqətən də Azərbaycan futbolu üçün böyük bir, ən böyük uğur hesab oluna bilər. Düşünürəm ki, artıq potensial rəqiblərimiz də məlumdur. Həmin rəqiblər haqqında hansısa bir fikirlər varmı? Yox, sadəcə gözləyəcəyik. Gözləyəcəyik. Hər ikisi əlbəttə ki, çox özünə xas, hər komandanın özünə xas oyun üslubu var və əlbəttə ki, hansısa düşsə çalışırıq ki, daha diqqətli olmağa və daha yaxşı hazırlaşmağa. Hər vaxtınız xeyir. Əgər Qarabağ Liverpoolun olan oyundan bir dənə əsas dərs çıxarıb geri Azərbaycan özünə aparsaydı, bu sizcə hansı dərs olacaq? Nə olacaq? Yəni bir nəticə çıxarıb özünə aparsaydı bir dərs kimi bu oyundan sonra idmançılar və komanda özü. Bu nə olacaq? Belə oynamamaq, daha yaxşı oynamaq, amma inanın ki, mən futbolçuların başa düşürəm. Çünki dediyim kimi çox bizim 8 komanda arasında belə rahat bir rəqibimiz yox idi və geridə qalan oyunlarda çox enerji sərf etmişdilər və çox cəsarətli olmuşlar. Sadəcə ola bilər biraz arxayınçılıq var idi futbolçularda ki 10 xalından demək olar ki, bir 90-95% yəni ilk 24-yə düşmüşdük. Bəlkə bu arxayınçılıq var idi, amma hər bir halda bəlkə də bu Liverpool, bu stadion biraz fərqli digərlərindən, biraz onun təsiri oldu. Amma məncə biz bir də oynasaq, məncə bundan daha yaxşı oynayacağıq və buna əminəm. Çünki elə futbolçuların da sonda soyunub geyinmə otağında danışığımız oldu ki, biz bundan daha yaxşı oynamağı bacarıq və layiqik. Qurban mənim, soyunub geyinmə otağından danışdınız. İndi futbolçular orada o tarixi uğuru qeyd edirlər, yoxsa məğlubiyyətin məyusluğunu yaşayırlar? 50-50. Həm qeyd edirlər, həm də məyusdular. Amma meydanda qeyd eləmədilər. Meydanda qeyd eləmədilər, sevinmədilər. Məlumdur. Elə də olmalıydı. Çünki özləri də başa düşdülər ki, özləri də qəbul edirlər ki, daha yaxşı oynamalıdırlar məncə ona görə. Amma həm də ki, deyəsən hələ tam bəlli deyil idi oyun. Yəni hələ oyunlar gedirdi. Bitməyən oyunlar var idi. Biz döyüşü uduzduq, amma müharibəni utduq. Buna görə sizə təşəkkür edirəm Qurban müəllim. Çox sağ olun. Çox sağ olun, təşəkkür edirəm. Və Liverpoollu jurnalistləri təbrik edirəm. Onlar sizə çox yaxşı komandanız var.